Azərbaycan Xalq Cumhuriyyətinin yaradılmasından 95 il ötür. Bu cumhuriyyətin yaranması ilə Şərqdə və müsəlman dünyasında ilk parlamentli demokratik respublikanın əsası qoyulub. Yəni Şərqdə ilk dəfə Azərbaycan parlamentində müxtəlif fraksiyalar özündə birləşdirən müstəqil parlament yaradılıb. Qadınlara seçmək və seçilmək hüququ verilib. Müasir Azərbaycan Azərbaycan Demokratik Respublikasının varisidir. 1991-ci ildə qəbul edilən müstəqillik haqqında bu öhdəliyi rəsmi sənədlə təsdiqlənib. Güclü Azərbaycan, özünüz də görürsünüz ki, Avropalılar indi artıq məcburdurlar etiraf etsinlər ki, hətta belə verəmsən, polyaklar bu yaxınlarda belə bir ifadə işlətmiş ki, Azərbaycan Qafqazın pələngidir. Tezliklə Azərbaycan Qafqazın şirinə, aslanına çevriləcək və bu gedir. Biz bütöv Azərbaycan üstündə, buranın üstündə işləyirik. Bizim üçün bir vətən var Azərbaycanda. Azərbaycan başlanır Dərbənddən, qurtarır Zəncanda. Bunu bilsinlər. Bu mənim torpağımdır. Mən başqa heç kimdən heç bir şey istəmirəm. Cəbi Bəhramov Azərbaycan Xalq Cumhuriyyətinin tarixi ilə bağlı araşdırılmayan səhifələrin çox olduğunu söylüyor. Tarixçi deyir ki, bu dövr yenidən araşdırılır və analiz edilir. Başqa bir xalqı yox, məhz bizə qarşı Çar Rusiyası tərəfindən, bizə qarşı Sovet Rusiyası tərəfindən törədilən ən ağır cinayətlər və onların içərisində ermənilərin köçürülməsi və qərb ölkələrin, başda Amerika Birləşmiş Ştatları olmaqla, hündürdən deyirəm, törətdiyi cinayətlər, Azərbaycan xalqına qarşı cinayətlər, bu məsələlər araşdırılır. İrəvan kimi qədim bir Azərbaycan şəhərinin ermənilərə güzəştə gedilməsi məsələsi, bağışlanılmaz bir səhif olaraq, cinayət olaraq güzəştə gedilməsi məsələləri araşdırılır. Tariximizə biganə, unutqan münasibətdə hər birimizin günahkar olduğunu deyən Cəbi Bəhramov Azərbaycan kütləvi informasiya vasitələrini ittiham edir. Azərbaycan televiziya kanallarında Azərbaycan mədəniyyətinə üz qaralığı gətirən, Azərbaycan xalqının mənəviyyatına uyğun olmayan insanların təbliğinə son qoyulsun. Azərbaycan tarixinin, Azərbaycan mədəniyyətinin ən nümunəvi nümunələri, materialları, böyük şəxsiyyətlər, tarixi şəxsiyyətlər, onlar təbliğ olunsun. Göstərin ki, bu millət dünyaya mədəniyyət gətirən bir xalqdır. Adam televiziya kanallarına baxanda da iyrənir, açıq deyirəm. Adamın əti tökülür. Sual verirəm, görəsən, bunlar Azərbaycan mədəniyyətini hansı adla təmsil etmir? Azərbaycanın qüdrətli bir dövlət olması üçün hər birimizin qarşısında böyük və məsuliyyətli vəzifələr durur. Azərbaycan Demokratik Respublikasının tarixinin araşdırılması bu cəhətdən önəmlidir. Ülviyə Sənqızı, Vüsal Babayev, Yurt Xəbər.